Kanala abone olmayı ve bildirişler açmayı unutma. Abla. Ya hiç ne düştüm tıkamırdım. Amık ha, içinde ne var ki görsen, gözle görüyorum, pick up eliyorum indi. Zaten abi. Bulu şey maçete. Ver bra, sen saklamıştı, ver bra. Neyse, save taptım, ha taka. Aya, Krisa. Ayda, ne pis şeydi bu? Ha, Krisa dövür məni koyma. Haradasan canım? Öldürəcək məni. Amok öldürdü məni. Amok haradasan? He yox, öldürmə. Canımı yarısına apardı, suka. Amok vuranmırdım, ne balacadı vuranmırdım. Ay, ayo. Qorxdum, es sən öl. Amık akuladan beterdi. Oxlasana mı amık? Öldürdü məni. Ay, dayan bir yerde. Öldürdüm. Eşk olsun. Sən öl öldürdüm. Dəri çıxdı içindən. Amık neyin bahasına? Canım hamısı getdi. Ay səni akula cındır bilə. Yemə bilə. Yemə bilə. Vırım yoksa cedek. Amık gözde görək. Vırım cedek. Abi amık bu çok cekedi ya. Onu da çok cedek. Amık. Yaptır da yazır. Gel başından papadan ya vura. Ay bile yatır k***y. Uhuhu ne boyda de bu. Canımın yarısını apardı sen öl bir defaya. Öldürdü beni. Gel beni götür git. Gel beni götür kaç. Öldüm. Burada primitiv taxtad. Evet zaf. Qurğu lazımdı. Suyun altında bildiğin skraplar kaldı böyle üzme baklar. Şeyim kırıldı diye. Şeyin kırıldı diye. Ay sen zarafatla bildim ya. Sen niye sıçmasan buranın içine? Amak bence öyle yakıştı. Ay niye sıçmasan gülçün pokun içine? Ama kaç reseptör anı? Senden soruşuram. Madem maraqlıdır. Suyu koyduğu yere bak. Bura gün düşür ha, burada şey eləsin, filtre eləsin. Eh, onun dəxlisi yoxdur. Mən də ciddi cavab verirəm, elə dəxlisi yoxdur. Bu setkalar birbirinə çox yaxındır. Oy bile, əsr özüm arvat kimi aparıram. Hər şeydən naşükür, narazı. Nədir, görə belə olur mu? Nə too close? Çox yaxındı deyir. Arama soxum onda antenanı. Aa necə götürdün kəlbə? Ay Krisa! Krisa ilə tək qaldın. Kömək elə. Ət götürdüm. Ged o bir tarafı sen yesin gəmiyə bir şey olmasın. Ağıllısan sen ha? Ağıllı niye? Kukla, osturak kukla bile. Mən mətbəxtəyəm. Təbii ki sən sırazı mətbəxə girəsən. Tak, scrap rope lazımdı. Rope. Tan! Öldüm! Bir öl! Öldüm! Bir öl, mən sən toparam, bax ardansa indi. Kinci vartı bu, pəkədən qalq kinci vartı bu. Mən ölsəm nə olacaq be? Ölmərsən sən. Buradan yorum bir tərəfə. Oy bilə. Temada amıq desənə mi? İndi mən də papaqdan istəyirəm. Nəyindən gəlirəm şeyliyim bəs? Düş gəl. Cəhmiz gedəcək daha sən. Geçsin də tözdən tikərik. Ay oxu mən. Oy bilə bir sənə. Oy zənginlik. Varlayam bilə. Ay üz. Aha, yarpağı tutmağa başa düşdüm. Eşk olsun, kələ kimsən. Mən onu 3 dəqiqəyə başa düşmüşdüm ama yenə də. Başa düşdüm. Hala qabağında, götür. Çüdü, qoyma. Götürmədim. İt balası, bülə. Akula qırdı şey.
Götür. Qavanda. Ya ba ta ba ba ba. Qarnımdan pis pis səslər gəlir. Ay bilə. Nə gəldim indi bundan? Amma götürdün? Ha. Sən nətər götürdünsə o aşağı düşdü. İndi sən rafta tikməliyik. Gəl, qırdı akula. Aa, akula. Qırdı. Zındır oğlucu. Oy baxdı. Yox, mən buna bax. Orada görsən 1526. Ay keçirmə. Ba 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 ba. Ba. Buna bax. Gəldi sən öl. Sıçan gəldi sən öl. Ay, ay nə gün deyə sıçanın əlindən qaçırıq. Sıçanın əlindən qaçırıq. Mən uşaq kimiyəm, hə, biraz mənim oyuncum. Sən qızsan. Qız? Gözləq və baxım, gözləq və baxım, gözləq və baxım. Hə, qız deyiləm, uşaq kimi. Dur bir yerdə, dur bir yerdə. Dur bir yerdə. Bir yerdə dur, çömelmə. Brat, qızsan. Harama bax, bildim bir yerdə çıxmasın. Təxmin elə. Oha, oha. Biz niye onda bu gəmidən mal-malına dayanırıq? Bək açsıqdır, hala. Bax, sən təklif elədin, ha, mən yox. Su, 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 su içmək lazımdır. Gözdə, drink. Left. Gəmini üzdürmək olur, başqa tərəfə olur. Töktüm! Dalbaya bam mən. Ay, bilə, mən niyə töktüm təmiz suyu? Gəl, görəksən. Gəldim, bilə. İkinci cəhd eləyir ayını öldürməyə. Deyir, amma. Birinci cəhd, birinci cəhd. Bir dəfə öldük də, amma qayıtdıq təzdən. Amma qısaq çıxar. Aha, bir də həmin yerdə p***qodum. O p***qo sözü yatır. Baya, birinci bu səhə biz başlayırıq. Hazırsan? Hazır? Gözdə. Mən də oxatım. Amma qoxu nətər atsam? Sağı bas, nişan alır, solu bassan vırır. Əcəb, mənsiz başlamaz. Qaç. Ha, gördüyüm qayıdır geri. Belə vurursan canı gedir onun. Bərp olmur canı. Biz də çox lox düzəldib qayıtdıq. Amma götündən qoyuram illə. Ölmədin əsən, düz gəbər da a***dım. Amma nə qədər mox qalıb əçimdə. Amma qoxata nə qəşə şeydi. Amma A few moments later. Amma gəlmə çox. Amma nağardın, xarab elədin oyunu. Amma oyunu xarab elədin. Oyunu xarab elədin özdə. Biz oyunu özümüz xarab eləyirik. O gəldi. Gəldi, oğlum. Gəldi, gəldi yanında. Əqaq. Amma kələ vuranmamışam hələ. O, təsirləmədi. Təsir elədi, qanı çıxdı. Amma bu nə epik döyüşdü səhnəsdir. Amma oxum belə məndə. Amma itirdim. Öldü, öldü, öldü. Öldü, hə. Ay səni. Mən gətirdim belə falan. Ola, uyma, kulaq ya. Aa, vur başından, davay ət. Bunu necə döyüm? Belə.